qarşıdan yeni il gəlir, təqvim ili başlayır. Hər birinizi və bütün xalqımızı bu gələn ilin münasibəti ilə, həmrəylik günü münasibəti ilə eyni zamanda təbrik edirəm. Allah gələn ili bu ilimizdən daha xeyirli eləsin. Bu ildən keçən, gələn ilə Allah bağışlanmamış günahlarımızı saxlamasın. Allah bütün günahlarımızı bağışlasın. Allahdan istəyirəm, Allah xalqımıza heç vaxt çətin günlər göstərməsin. Allah şəhidlərimizin ruhunu şad eləsin. Və eyni zamanda qarşıdan Həzrət Əli əleyhissalamın doğum günü gəlir, viladət günü gəlir. Yanvar ayının 2-si axşam daxil olur, 3-ü yanvar ayının 3-ü Həzrət Əli əleyhissalamın mövlud günüdür. Allah xalqımıza Həzrət Əli məhəbbətini çox görməsin. Allah ürəklərimizdə Həzrət Əlinin məhəbbətini Həzrət Əli istədiyi kimi artırsın və Həzrət Əli əleyhissalamın yaşayışına xatir bizim yaşayışımızı Peyğəmbər və Əhl-i Beytin yaşayışına oxşatsın inşallah.